Bugün sərhəddə bütün strateji yüksəkliklər Azərbaycan ordusunun nəzarətindədir. Bunu erməni hərbi ekspert David Camalyan deyib. O, bəzi qüvvələrin revanş istəyini də gülünc adlandırıb. Ermənistan istəsə belə, Azərbaycan ordusuna heç bir gün də müqavimət göstərə bilməyəcək. Çünki sərhəddəki bütün əsas və strateji əhəmiyyətli yüksəkliklər onların nəzarətindədir. Buna görə də revanş haqqında danışmaq gülüncdür. Siz təsəvvür edin ki, 44 günlük müharibədən sonra Ermənistan ən çox qorunan ərazilərindən birində, 3-cü ordu korpusunun ərazisində problem yaşayacaq. Çünki oradakı bütün yüksəkliklər Azərbaycanın nəzarətinə keçib. Deməli, Ermənistanın müdafiə qabiliyyəti ciddi şəkildə sarsıdılıb.